Aynı sınav için izah edeyim. Sınav üstü dinleme metinler başlayıcı suallar çetin değil. Birinci sualda deyir ki, olan zooparkta en çok neyi hoşladı? Buradan başlayır bir dakika. Ve burada deyir, what did you like best about the zoo? Zoopark barisinde en çok hoşladığın şey ne oldu? Deyir ki, porcupines. Deyir ki, kirpiler. Yani kirpileri hoşladım. Doğru cevap olsa C variantı. Sonra ikinci deyir ki, Phil zooparkta ne etti? Gel yanında Phil hissəsinə bir dən baxaq. He threw dirt on us. O bizim üzerimize neyin nədir? Çirkli suyu nədir? Attı ya da sıçrattı. Bu da hansı variantda var? D variantda var ki, toss dirt at the people. İnsanların üzerine çirkli neyin nədir? Sıçrattı. Yaxşı, burada çirkli söhbəti məsələn A'da da var. Çirkli ərzığa təpik vurdu ama elə bir şey demir. Çirkli suyu nədir? Üzerimize nədir? Sıçrattı. Doğru cevap olsa D variantı. Ve üçüncü deyir ki, Bird Show hakkında verilen fikirlerden hansı doğrudur? İndi baxıram ki Bird Show hissesine gelse ha. Deyir ki, kuş şovu vardı. Kuş şovu. Kuşlar neydi? Uçurdular. Onlar uçurdu. Etrafta uçurdular. Sonra damına vurarsa. Damında ise deyir ki, one fly. Biri uçurdu. Deyir ki, biri uçurdu. Aa, biri uçurdu. Onlar yaxşı kuş idi. Ha, yeah, ha. Were they naughty at all? De, onlar dəcəl idilər mi? Ümumiyyətlə. Deyir ki, one was naughty. Biri dəcəl idi. What did it do? O ne edirdi? Burada da oğlan nəsə deməyə çalışır. Ama axırda deyir ki, the man what it couldn't do. Yəni, edə bilmirdi, etmirdi. Burada da biri dəcəl idi. Yəni, oradan tutmalıyız ki, one was naughty hissəsindən tuta biləriz ki, biri dəcəl idi. Və didn't mind the trainer very well. Trainer sözünə yaxşı qulaq asmırdı. Burada couldn't do, yəni bacarmırdı etməyi. Oradan tuta biləriz. Və dördüncü de deyir ki, butterflies, oğlan butterflies, yəni kəpənəkləri harda gördü? Inside a glass deyəcəm, şüşənin içində. Burada da hardadır? They are inside, onlar içəridəydilər. Neden düzeltilmişti? Deyir ki, what was it made of? Neden düzeltilmişti? Glass, şüşədən. Oh, what made of glass? Made of glass, şüşədən düzeltilmişti. Burada da cevabları ne olacak? Şüşə variantı olsa. Beşinci ise deyir ki, hansı sualına is not mentioned, bəhs olunmur ümumiyyətlə. Doğru cevap D variantıdır ki, deyir ki, quş ağacın altında nə yeyirdi? Yəni, mətnə özünüz də baxıbsınızsa, fikir verirsə burada quş hissəsində, ağac sözün ümumiyyətlə adını çəkmir. Ağac sözün adını nədir? Çəkmir. Ümumiyyətlə, nəsə yeməsindən də quşun danışmır. Doğru cavab nədir? D var. Qalan bütün suallar nədir? Adları çəkir. Yəni, bütün suallar mətndə adı keçir. Yəni, mention nə deməkdir? Bəhs olmaq. Yəni, adı keçsə bəhsdir, yaxşı mı? Yəni, sual deyilsə belə bəhsdir, yaxşı mı? Sizdən cavabı vardır, yoxdur, onu soruşmur. İndi gəldi 6-cı suala baxaq, qapalı suallara. 6'da. 6'da konstant ne demek? Sabit demektir, daimi demektir. Ve sinonim olsa permanent olacak, o da daimi demektir. Diğer variant geldiğinde clever, ağıllı, attentive, dikkatli, popular, meşhur, capable, bacarıqlı demektir. Bunlar olmaz. 7. suala geldiğinde ise bu nedir? Whom tamamlığın sualıdır ve tamamlığa necə sual veririk? Kömək üçün müptəda əsas belə axtarır. Kömək üçün müptəda əsas belə axtarır. Bir tane variant da vardı. Köməkçi müptəda əsas bir var. Ama yanlış olan nədir? Burada dördüncü yanlışdı. Do does dilinden sual verir. İnkar yaradan da fiil nəyə qayıdırdı? Bəli, məsdər formasında nədir? İki tane de. Did Grigori tell olardı. Yani told olmazdı. O şimdi dördü götürəmeyeceğim. Ama biri götürə bilərəm mi? Götürərəm. Birinci doğrudur. Şimdi geldim ikinci. İkinci de burada huyla müptadi arasında ne işlenmeliydi? Köməkçi ver işlenmeliydi. Yoxdur. Üçüncü variant olabilir mi? Olabilir. Üçüncü variant da burada who müptadənin sualıdır. Hardan başa düşürəm? Eğer who'dan sonra birbaşa xəbər, sonra tamamlıq, sonra da zərflik vesaire nesil gəlibsə, bu artık who neyin sualı sayılır? Müptadənin sualı sayılır. De, kim dediği Grigoriya göndəriş barəsində? Şimdi cevabımız nədir? Bir nə üçdür? Bir de deyir ki, Grigori kime dediği tamamlığın sualıdır. İşte kim dedi Grigori'ye gönderiş barisinde? Bu artık nedir? Müfadenin nedir? Sualıdır. Doğruca bir. Ve 8. suala bakalım. 8'de burada nedir? Şerh budağı sürmesidir.
Fi görürsüz. Bu da uzun mənə işlətməsi, gələcək zaman işlətməsi B variantı getdi. Sonra bayaqları elə dedi, happen fail məhçun növdə işlənə bilər mi? İşlənməz. Yəni durub is happen deyənməzsiniz. Sonra nothing inkardır da, görürsünüz, nothing inkardır. İkinci inkar yaza bilərəm mi? Yazanmarım. Bunda doesn't happen da demərəm. Sonra nothing nədir? Törəmə əvəzi. Və törəmə əvəzilərində xəbərləri nədir? İşlənir deyə. Təkdə işlənir. Yəni burada happen yox, nə olardı burada? Happens olardı. Doğru cavab nə variantıdır? A variantıdır. Belə növbəti. 9-cu sual nə ilə bağlıdır? Uzlaşma ilə bağlı bir şeydir. Burada fikir verirsə, Enan Burov'un xəbərini de işlənmə, cəmdə işlənmə. Yəni bura is yox, nə olardı? Are işlənirdi, yanlışdır. Sonra ikinciyə gəldikdə, əgər cümləyə verb ing ilə başlamışıqsa, bu nə sayılır? Gerund sayılır. Və gerundun da xəbərini de işlənməlidir, təkdə işlənməlidir. Yəni burada are deməli, nə deyərik? Is deyərik. Deyir ki, Müəllim, girls. Hə, orada buyur. and var axı, yəni iki dənə Olsun da. şeydən söhbət gedir, yəni onda ar İki olmur şeyden ki. söhbet edeyim mi? Birincisi iki şeyden söhbet, bir şeyden söhbet edeyim. On healthy and fat things. O şu şeylerden söhbet edeyim. Posta on healthy and fat sadece orada ne iniyor? İki tane sıfatı birbirine bağlı. Ama yani Anladım. o değil. Söhbet ondan geçmiyor. Eğer ki cümleye verb ing ile başlayırsanız burada and yazılsa da hiçbir şey değişmeyecek. Yani hiçbir şey mahiyeti kalmayacak. Yani deyir ki, qeyri sağlıklı, yağlı şeyler yemek zərərlidir sağlığı için. Ona göre are yox is olacak. Ne zaman cəm ola bilər? Mesela bu and'dan sonra ikinci bir tane de gerund yazsaydım, ikinci bir tane verb ing'i yazsaydım, ha, iki tane verb ing'ini and'dan bağlasaydım, onda cəm götürə bilərdim. Bir de ne demek istedim? Bir tane verb ing'ini Bəli, bəli, and'dan anladım. bağlasam, yani iki tane gerundu and'dan bağlasam, o halda xəbər nədir işlənəcək, cəmdə nədir işlənəcək. Yoxsa bu halda xəbər cəm nədir? Olmaz. Və C variantına gəldik deyilsin, C variantı doğrudur. Deyir ki, usta tərəfindən boyanmış evin divarları. Burada iki dənə söz önümüz var. Bir var buy, bir dənə var off var. Hər zaman birinci gələn söz önünün neyinə bakıyor? Divarlar fikir verirsiniz, cəm simdir. Xəbər cəmdə işlənəcək, cəmdə işlənəcək. Usta tərəfindən boyanmış evin divarları möhtəşəmdir. Yəni divarlar cəm, xəbər cəm. O cavab C. Bəs D variantda yanlış olan nədir? Deyir ki, qabın içindəki yapışqanın deyir, hamısı istifadə edilib. De burada söhbət nədən gəlir? Yapışqandan söhbət. Yapışqan necə isimdir? Sahil mi isimdir? İstəyir hamısı olsun, istəyir yarısı olsun, fərq etməz. Xəbər nədə işlənəcək? Hər zaman təkdə nədir? İşlənmək məcburiyyətindədir. Yaxşı mı? Müəllim, all of'dan bəs have olmurdu. Xeyir olmurdu. Oldan sonraki isme göre haber özdeşliği yaparsın. Ha, Oldan yani tək sonra. idisə tək, cəm idisə Aferin sana. Bəli, oldan sonra gelen isme göre götürürsen. Eğer cem isimse cem haber, tek ise sahil mi isimse tek haber işlenecek. Yaxşı. Ve Y variantında da burada neden istifadə etmişi? İsimleşmiş sifatdan istifadə etmişi. Ve isimleşmiş sifatları haberleri her zaman neden işlenir? Cemde işlenir. Yaralılar gelir. Yaralılar ve yaralıların da haberi ne olmalıdır? Cem de işlemi. Boz yok böyle. Ve geldi 10. suala. 10. sualda bus stop bilirsin ne demek? Avtobus dayanacağı demeydi. Avtobus dayanacağı. Dayanacak deyilen şey de yol zinakından başka bir şey değil. Yani yolda da görürsün mesela stop nişanı vesaire görürsün. O hemen zinaklardan biri değil. Yolda da zinakı ne zaman? Yani yol nişanı mesela. Ve yol nişanı arasında dayanabilirsiniz ki maksimum yanında dayanırsınız. Düz değil mi? Maksimum yanında dayanabilirsiniz. Yanında da mənasını bize ne verir? Et verir. Yaxşı mı? Et dadə ve yanında demektir. Et zeba stop olur. Ve ikinci tarafta speak neyle işlenir? To ile ya da with ile işlenir. Ama en çok neyle işlenir? To ile işlenir. Ve üçüncü başlıkta da queen növbə demektir. Növbənin arasında dayanmak olur. İçinde dayanmak olur. Orada da in yazılır. Yani növbət söhbətdə nədir? Tutar ki, harada deyir, baxın. Tutar ki, A, nə yazayım? A, B, S, D, Y, F şəxsləri tutar ki, bir cərgədə düzülürlər ya da növbədir. Məsələn, bu S şəxsi növbənin arasındadır. İçindədir də. Yəni, bu sıranın cərgənin arasındadır, içindədir. Məhz buna görə orada nə yazırlar? Növbədə, sırada, cərgədə in yazırlar. Şimdi doğru cevap et, tuyun hansı Müəllim, variantı ye. əgər
D variantında in olsaydı sonda onu da götürebilirdi. Ha, olar değil dedim de speak to ile de bizden de işte. Burada in olsaydı bunu da götürebilirdi. Sonra növbəti 11'e gələk. 11'de tried faildi. Faildən sonra təzədən fail yazırsansa iki fail arasında işləmə to. Tried to make, to make. Və make'dən də sonra necə fail işləməlidir? Mürəkkəb tamamdır. Necə fail işlə? Sadə fail. O da hansı var? Do deyəcəksən. Daha durub does that deməzsən. Yaxşı mı? Make'dən sonra to-suz, ing-siz fail işləməlidir. Yəni, o faildə şəxsə və zamana görə nədir? Dəyişmir. Ona görə cavabı olsa nə? D variantı. Sonra növbəti suala keçsək. 12'ye keçsək. 12'de. Cümlə tamamlama. Çox rahat həll edə bilərsiniz. Burada az kansı zamanda da keçmiş. Madem keçmiş zamanda, onda sağ tərəfdə hansı zamanda işləyəcək? O da keçmiş zamanda işləyəcək. Doğru mu? Bütün onda indiki zamanları ne edəyəm? Silə. Bax, have got, have getdi mi? Bax, burada bütün indiki zamanlar. Qaldı A ilə Y variantı. Askdan da sonra nə işlənməz deyil, üzülürsə. Askdan da sonra nə işlənməz? Z bağlayıcı işlənməz. Ona görə A variantında götürənməzsən. Doğru cavab o zaman nə qalır? Y variantı. O soruşdu ki, mənimlə evə getmək üçün pulum var mı? 13-cü suala gəlir. 13-cü suala da bizim təyin etdiyimiz isim nədir? Kişilər. Bir neçə self kişisi. Kişi nə ki deyən mərəm, burada nəyi siləcəm? Votu siləcəm. Kişiyə which də deyən mərəm, çünki which heyvanlarla əşyaları təyin edir. Who olar, whom da olar, z da olar. Ne gəldi əsas məsələyə? Burada fikir versə boşdan sonra claim nədir? Xəbər gəlir. Doğru mu? Çünki ingilisində cümlənin söz sırası necə olurdu? Mübtədə, xəbər, tamamlıq, sonra da zərfli olur. Doğru mu? Bu hissəni yəqin görə bilirsiniz. Mübtədə, xəbər, tamamlıq, zərfli. Və biz whom nəyin sualıydı? Kimi kimə nəyin sualıdır? Whom? Tamamlığın sualı. Doğru mu? Və tamamlığı mən silib qarşıya keçirəndə, tutaq ki, whom-dan qabağa keçirəndə, bundan sonra nə işlənir fikir versəniz? Mübtədə sonra nə işlənir? Nə işlənir? Mübtədə sonra xəbər işlənir. Whom tamamlığın sualıdır. Kimi kimə deməli? Keçirdim qarşıya. Özündən sonra yerdə nə qalır burada? Mübtədə sonra da nə qalır? Xəbər qalır. Yəni whom-dan sonra nə işlənməlidir? Whom-dan sonra. Yaxşı mı? Yəni demək istədiyim odur ki, yəni whom-dan sonra cümlə işlənməlidir. Ona görə ikinci variant nədir? Ola bilməz. Who ola bilərmi? Olar. Kim ki gəldi? Bir də z bunu əvəz edirmi? Olur. Edir. Who ya da z. Sonra 14-cü suala baxaq. Əgər ifadə düz bir ifadə isə, birinci miqdar göstərirsə, axırıncı ismaid olmalıdır. Some new clothes shops problemsizdir. Bir neçə yeni paltar mağazaları. Doğrudur mu? Doğrudur. Sonra ikinci yanlışdır. Yadda sayı ingilisində to-do, very-di, bir də so-du. Bunlardan sonra uşaqlar nə yazmazsınız? Nə e, nə an, nə də z artikulları heç birini işlətməzsiniz. Yəni bunlardan sonra to, very, so-dan sonra ümumiyyətlə artikl işlətməzsiniz. Artikl yanlışdır. Bunlardan sonra nə işlənməz? Artikl işlənməz. Niyə? Çünki to, very, so olduqca deməkdir ya da çox deməkdir. İndi olduqca biraz deməzsiniz ki, uşaqlar olduqca biraz vaxtımız var. Olduqca az vaxtımız var. Hansı məndir? Olduqca az da. Olduqca biraz nəyimsə var deməzsən. Olduqca az nəyimsə var. Ya da çox az nəyimsə var deyərsən. Çox biraz deməzsən. Yəni burada nə yanlışdır? E artiklərdən işlənmək yanlışdır. Gəldim üçüncü yavası. İnaf kifayət qədər deməkdir. Özündən sonra ya cəm isim ya da sayılm isim tələb edir. Hə, işlərim işlərim doğrudur. Kifayət qədər heyrətamiz hekayələr doğrudur. Və dördüncü variant gəlir. Only a little-dan sonra sayılm isim işlənməlidir. Amma burada ideas necə isimdir? Sayla isimdir. Yəni burada əslində nə işlənməli idi? Only FU işlənməli idi ki, yalnız bir neçə məhsuldar, ideyalar FU olsaydı doğru olar. Və 5-ə gəldikdə a lot of-dan sonra ya cəm isim, ya sayılma isim işlənir. Deyir ki, çoxlu saxta pul olar mı olar? Və sat da nə deməkdir? Elə ya da belə deməkdir. Belə çoxlu saxta pul ya da elə çoxlu saxta pul fərq etməz. Heç bir məna dəyişikliyi yaratmır. Cavab nədir? 1, 3, 5. Gəldik 15-ci suala. Deyir, pozitiv ki, xarakterləri seçin. Honest, dürüstdür, dishonest, nadürüstdür, insansız deməkdir. Stepborn, inatkardır, bunlar mənfidir. Envis, paxıl, mənfidir. Moody, dəyişkən, əhval-ruhiyyəli, bu da mənfidir. Impolite, nəzakətsiz, bu da mənfidir. İkisi də müsbət olan generous, səxavətli, frank da səmimi deməkdir. İkisi də nədir? Pozitivdir, doğru cavab seçin.
Ha, indi gəldik mətndə. Mətn ümumiyyətlə mətndə burada nədən danışır? Dəniz canavarları, sea monsters-dan danışır. Deyir, dəniz canavarları sadəcə xəyali yaratıqlar deyil. Həqiqi olanlar əslində yaşayıblar yer kürəsində milyon illər öncə yaşayıb. Burada elə Vansı da aradan çıxartmış olarıq. Baxın, dəniz canavarları xəyali yaratıqlar deyil. Həqiqi olanları, nəyin həqiqi olanları? Dəniz canavarlarının həqiqi olanları əslində milyon illər öncə yaşayıb. Yəni orada Vans sözü nəyə əvəz edir? Birbaşa deyə sea monster sözü nədir? Əvəz edir. Yəni 17-ci cavab ilə A variantı. Və mətn ümumiyyətlə nədən danışır? 3 dənə dəniz canavarının xarakteristikasını göstərir. Burada birinci Temnodonazavrın xarakteristikasını danışır. Sonra ikinci Kranozavrın xarakteristikasından danışır. Üçü də Talesidemonun xarakteristikasından danışır ki, yəni 3 dənə dəniz canavarından danışır. Və burada da mətnin deyə əsas məqsədi nədir? Mətnin əsas məqsədi doğru cavab verir ki, təsvir edir 3 dənə dəniz canavarı, dəniz heyvanını. Biz unusual, yəni unusual da, yəni qeyri-adi. Qeyri-adi nə ilə təsvir edir? Xarakteristikalarından nədir? Təsvir edir. Doğru cavab verir. Digər variantda sadəcə elə variant xəttində yazılmış şeylərdir. Doğrudur. Gəldi 18-ə baxsa, 18-də Kranozavr haqqında deyil, is not true. Hansı doğru deyil? Yanlış olan B variantıdır ki, all the time deyil. Həmişə suyun içində qalır Kranozavr. Xeyr, yanlışdır. Yəni bura baxın. Deyir ki, but, lakin it probably left the water to lay its eggs on land. Deyir ki, o çox güman ki suyu tərk edir yumurtalarını torpağın üzərinə qoymaq üçün. Demək, Kranozavr çox güman ki, suyu tərk edir, yumurtalarını torpağın üzərinə qoymasın. Demək ki, bu Kranozavr həm suda yaşaya bilir, həm də quruda yaşaya bilir. Necə timsah kimi də, başa düşmü? Onda bu variant nədir? Yanlışdır. 17-də, 18-də yanlış olan B var. Sonra 19-da miss sözünün deyir ki, nə ilə əvəz edə bilərsən? Miss vasitə deməkdir, uşaqlar, vasitə. Bu isim dərsdə deyir, series, species, miss. Miss nə idi? Vasitə deməkdir. Nə ilə əvəz edə bilərəm bunu? Hə, V ilə əvəz edə. V nə demək? Yol, üslub, tərz deməkdir. Yəni, yol, üsul, tərz, üslub deməkdir. Yəni, burada vasitə sözünü vasitə kimi nədir? Başa düşməlisiniz. Yəni, yolu, bir şeyin həlli yolu ya da bir üslubu ya da vasitəsi. O anlamda işlədə bilərsiniz. Yar ümumiyyətlə, ümumiyyətlə səhvdir. Hangi aclıq deməkdir? İmiz, şəkil deməkdir? Head başlıq, hop da ümid deməkdir? Dəxilisiniz. Və 20-cidə də Talesidemon deyir ki, balıq çox güman ki, qorxmur Talesidemonla. Niyə qorxmur? A variantı, balıq deyir Talesidemonu görmür. As it come niyə? O yaxına gələnə qədər görmür. Ona görə də qorxmur. Yaxına gələndə də artıq gec olur. Baxın, deyir ki, onlar, yəni balıqlar, didn't see the huge animal, nəhəng heyvanı görmürlər until it was too late, çox gec olana qədər. Yəni, çox gec olana qədər yuxarıda açıqlayır. Yəni, burada deyir ki, böyük boynu var. Və sonra balıqlar tutması xüsusi vasitəsi, o daş, mədəsində daş daşıyır. Bu köməkdir, onun bədəninin böyük hissəsini, suyun qaranlıq hissəsində saxlamağa köməkdir. Və nə zaman uzun boynunu astaca balığa tərəf uzadarkən köməkdir. Yəni də suyun altında bədəni suyun altında rescue boynunu qaldırır balığa tərəf. Balıq onu görənə kimi artıq gec olur. Yəni bu söhbət ondan gedir. Bu da belə. Gəldi indi açıq sual. Olsun, anlamasın mətnində. Bəli. Çox özür istəyirəm. Məndə internet getdi. 19-u bir də deyə bilərsiniz. Neçəni? 19. 19 getdi. 19-da miss vasitə deməkdir. Sinonim soruşursa burada V olacaq. V həm yol deməkdir, həm üslub, həm də tərz deməkdir. Yol həm bildiyimiz yol kimi, həm də məsələn bu məsələlərin həlli ya da yolu mənasında ya da vasitəsi də deyə bilərsən. Sinonimi V olacaq. Hangi aclıqdır? İmiz, şəkildir, head başdır, hop da ümiddir, ümumiyyətlə dəxilsiz var. Çox sağ olun, mənim. Buyur. Sonra indi gəldik açıq suallara. 21-ci sual. Passive voice burada bizdən tələb edir. Biz nə axtarırıq? To be used verb çıxdırırıq. Birinciyə baxsam, was painted. Məçuldur mu? Məçuldur. Deyirəm ki, şəkil boyandı, onun tərəfindən keçən illər boyandı. Problemsizdir bu.
Amma ikinci deyil. Niyə? Çünki axırda nə var? Sifət var. Axırda sifət olanda məcnub götürmürdük. Amma cümləyə baxmaq şərtidir. Soyuducunun içində saxlanmış tərəvəzlər were awful dəhşətli. Sonra həmçinin üçündə zeri zira məcnub nə deyil? Deyildi. Bu da yanlışdır. Dördüncü bir sizi çaşdıracaq burada. To be used to. Burada be used to, yəni verb görürsünüz var. Amma olsa bile bu məcnub sayılmır. Niyə sayılmır? Çünki ifadənin mənası biz nədir? Vərdiş etmək, öyrəşmək demək. İngilis dilində yadda saxlayın ki, be used to, vərdiş etmək, öyrəşmək demək. Əvəzinə bilsən nədir yaza bilərlər? Get used to ya da yaza bilərlər. Sonra become used to da yaza bilərlər. Nə deməkdir? Vərdiş etmək ya da öyrəşmək demək. Yəni vərdiş etmək, öyrəşməyin nəyi məcnub olsun ki? Emil öyrəşib ya da öyrəşməyib. Burada məcnubda bir şey yoxdur. İndi gəldik 5-ciyə. 5-ciyə fikir verirsə, axırda yenə nə var? Guilty nədir? Sifət var. Dərhal tələsib bunu çıxmayın. Axırda sifət var, məcnunlar deyil deyə çıxmayın. Diqqətli olun. Burada sizi çaşdırmaq məqsədində bu dağ cümləsində məcnub yazmışam. Baxın, burada dağ cümləsində məcnub var. Yəni bunu sileyim. Tutaq ki, bunu sildik. Bu cümlə təsəvvür edin ki, yoxdur. Sanki belə bir cümləmiz nədir? Ümumiyyət nədir? Yoxdur. Hə. Və cümlə necə olur? The boy is guilty. Oğlan günahkardır. Burası məcnub deyil. Amma fikir verirsən, bu dağ cümlənin içində to be used to verb yazmışam. Axı burada. Baxın, oğlan kim ki tutuldu? Oğlan kim ki nədir? Was caught. Tutuldu. Be used to verb var mı burada? Var. Onda diqqətli olmaq lazımdır. Elə axırda elə hər gördüyün sifətə görə cümlənin çıxası deyilsin. Ola bilsin ki, bu dağ cümlənin içində məcnub yazarlar. Diqqətli olun. Varsa məcnub kimi götürəcəksiniz. Başım cavab. Bir də müəllim. 5-ci bir də 1-dir, hə. Mən burada deməli was-la caught bir yerdədir deyə çıxmışdım sual cümləsidir deyə. İndi bu budaqdadır deyə yan-yana gələ bilər də belə çıxır ki. Əlbəttə gələ bilər. Əlbəttə gələ bilər. Heç daxili yoxdur. Niyə sirirsən ki onu was-la caught yanaşı işlənə bilər problemsiz. Sual cümləsində müəllim ayrılmırdılar ola. Yo yo, o bir dənə do does did demişdi bir yanaşı işlənməz. Qalanları işlənə bilər. Do does did işlənə. Qalanları işlənə bilər. Do does did əsas beynə təsdiq yanaşı işlənə bilməz. Qalan bütün hamısı işlənə bilər. Bu da bilirsən necə bir şeydir. Tutaq ki, belə deyim də. Deyim ki, the fish was caught. Balıq tutuldu. Belə bir cümlə deyirəm, düzdürmü? Bu cümlə müftadiyə sual versək, nə tutuldu, necə deyəcəksən? What was caught deməyəcəksən? Şu. What sənin müftadəndir, was caught-da xəbərindir. Qeyr-adi bir şey yoxdur ki, yəni işlənə bilər. Bəli, mən başa düşdüm. Sonra, indi gəldi 22-ci sual. Ha, 22-ci sual burada need-lə bağlı bir şeydir. Belə izahlı video, izahlı şəkildə mən sizə atmışam orada, qrupda var fayl olaraq. Xahiş edirəm ki, onu oxumaqla yanaş. Oxumaqdan sabah çalışın ki, yazasınız. Dəftərə yazsanız gözəl olar. Dəftərə yazsanız gözəl olar. Çünki yazanda göz yaddaşına yadda qalır. Yazanda göz yaddaşına nə deyə yadda qalır. Sən burada indi yaxşı verə uzatmayım. Şeyə bir kəsək bu. Bax, have to nədir? Malı məli deməkdir. Bunun sual do does-dan dəlidə, infar da do does-dan dəlidə. Doğru mu? Onda ekvivalenti nədir? Ekvivalent yox, daha da sözü. Sayın, yəni, onu need to ilə paralel şəkildə düşünə bilərsin. Need to ilə. Bax, have to-nun sual və inkarı necə do does-dan dəlidə düzəlirsə, eyni zamanda need to-da sual və inkarı do does-dan dəlidə düzəlir. Baxın, have to-da necə do does-dan dəlidə sual və inkarı yaradırsan, need to-da da sual və inkarı do, does, did ilə yenə deyil, yaradarsınız. Demək, yadda qalsın deyə deyirəm. Yaxşı, burada needn't to deyə bilərsiniz mi? Deməzsiniz. Bu variant yanlış. Niyə? Çünki haven't to demirsən, elə needn't to da deyəməzsən problemdir. Yəni, yanlışdır. Amma bu ikinci variant doğrudur mu? Doğrudur. Bizim hamımızın ehtiyacımız var. Çatdırma xidmətləri inkişaf etdirmək ehtiyacımız var. Burada problem yoxdur. Doğrudur. Sonra üçüncü yerdə, üçüncü yanlışdır. Need-lə to-nu ayırıb belə sual verə bilərsiniz mi? Verə bilməzsiniz. Və necə have-lə to-nu ayırıb sual verə bilmirdinizsə, need-lə də to-nu ayırıb sual verməyiniz nədir? Qeyri-mümkündür. Bu yanlışdır. Sonra bütün dördüncü yazıya, dördüncü doğrudur. We don't need. Bizim ehtiyacımız yoxdur. Hər hansı kömək problemsizdir. Amma beşinci yenə yanlışdır. Beşinci də burada need nədir? Əsas fail. Modal fail deyil. Bu əsas faildir. Və əsas failin inkarı köməkçi faildən düzəlir. Burada needn't say deməzsən, nə deyərsən?
don't say deyərsən. Needn't say yox, nə deyərsən burada? Don't say deyərsiz. Yəni, yanlış olan budur, yaxşı mı? Don't say olan. Doğru cavabımız o üçün nədir? Bir ilə ya da iki ilə dördüncü variantlar edir ki, bizdən də inkar cümlə zat soruşmur. Sadəcə doğru cümləni nədir? Seç. Və çox xahiş edirəm ki, burada uzatmayayım, gecə deyəm, eyni şeyi təkrarlamayayım. Burada need-i mən izah eləmişəm. İzahlı şəkildə yazıb atmışam da daha doğrusu. Baxın, burada fail şəkildə izah eləmişəm. Bunu bir dənə oxuyun, amma oxumaqdan savayı nə inəmək lazımdır? Yazmaq lazımdır. Yəni, əslində qeyri-adi bir şey yoxdur. Çox sadə şey böyüdürsünüz ki, bax, need-in sual və inkarı yalnız modal fail kimi verilə bilər ki, məsələn, I need speak, özündən sonra birbaşa fail gələndə. Onda deyəsə, I needn't speak deyərsən, sual da deyəsə, need you speak deyərsən. Qalan bütün hallarda do, does, did-lə sözləşib, subtardı getdi. Yəni, need-dən sonra xüsus ayinsiz fail gələndə özü ilə sözləşib. Qalan bütün hallarda need-in sual və inkarı do, does, did-lə sözləşib. Çox sadə bir şeydir, amma xahiş edirəm ki, bunu oxuyunca yazın. Yazanda elə bir göz yaddaşına avtomatik yadda qalacaq. Bir dəfə yazmanız məsləhətdir. 23-cü suala baxsa, have to-dur burada bizim əsas fiilimiz, daha doğrusu modal fiilimiz. Və have to-nun sualı nəyin üzrə? Do ilə üzrə. Have-lə düzəlməsi. Bu da ikinci variant yanlışdır. Eyni zamanda 5-ci variant da yanlışdır. Sonra ayzarda işlənir, inkar cümlənin sonunda işlənirdi. Bu da yanlışdır. Qalan variant da doğrudur. Deyir ki, birdə deyir ki, bu torpaqlar geri qaytarılmalıdır. Daha sonra cümlədə deyir ki, bu torpaqlar geri qaytarılmalıdır. Birdə deyir ki, elə mallarda qaytarılmalıdır. Olar mı? Olar. Təsdiqə təsdiq cavab verir. Çünki bunu bura yazanda başıb düşünməyin. Takku eşin yaradır. Takku eşin yaratması üçün axırda sual işarəsi olsun. Elə bir şey yaratmır. Bir düzdür. Sonra üç də ola bilər mi? Ola bilər. Lakin mallar qaytarılmamalıdır. Deyərəm mi? Deyərəm. Deyə, torpaqlar geri qaytarılmalıdır. Torpaqlar geri qaytarılmalıdır. Lakin mallar qaytarılmamalıdır. Deyə bilərəm mi? Deyə bilərəm. Çünki bat olanda nə olur? Əksi olur. Bir də 6-cı ola bilər mi? Ola bilər. Don't say. 6-da niyə inkar götürdüm? Niyə inkar da götürməyim? Niyə inkar da götürməyim? Problemisi yoxdur. Çünki burada yuxarı yazanda nə yaradır? Tak question nədir? Yaradır. Baxın. Buraya yazanda nə yaradır? Don't say. Tak question yaradır. Baxın. Yuxarı birinci tərəf təsdiq, ikinci tərəf inkar. Problemsizdir. Yəni dəyişik. Qaytarılmalıdır. Don't say. Elə deyilmi? Yəni bu halda isə nəyi götürəcəm? Mən əksini nədə götürəcəm? Xoşum, cavabımız 1, 3, 6-dır. Anlamayan varsa soruşa bilər. Bir dəqiqə şuna. Davam edin, növbəti. 24-cü suala baxaq. 24-cü sualda burada nəyə sual verirsiniz? For botanical illustrations da sual verəcəksiniz ki, De Hector mükafatlandırıldı botanik təsvirlərinə görə. Sual verəndə qarşı nəyə keçirdirsiniz? Qarşı nəyə keçirsiniz? Həzi keçirdirsiniz. Yəni, bir dənə köməkçi fəyə nədir burada? Həz keçirdir qarşıya. Xayş yəm, çaşıb bini qabağa keçirməyin. Yaxşı mı? Sual verəndə bir dənə həv keçər, həz keçər qarşıya. Bin keçməz. Məsələn, burada birincidə, ikincidə bin də qabağa keçir. Ola bilərim belə bir şey? Olmaz. Yəni, burada binləri qabağa keçirmərəm. Yanlışdır. Yaxşı, indi qaldı digər variantda. Digər variantda yazıq da, məsələn, what for? Hector nə üçün mükafatlandırır? Üç ola bilərmi? Olar. Amma dördüncü ola bilərmi? Olmasın. Why for? Çünki why for deyən biri. Çünki nə üçün deməzsən, bir də axırda təzən üçün deməzsən. Dörd yanlışdır. Beş ola bilərmi? Olar. Burada what for? Nə üçün mükafatlandırır? For-u keçirmişəm qarşı. For what da deyə bilərəm. Ne deyərəm? Nə üçün mükafatlandırılıb? Və altıncıda da nə yoxdur orada? Hector mükafatlandırır. Nə? Bəs nəyi yoxdur? Üçünü yoxdur. Nə üçün? Foru yoxdur. Cavabımız orada nədir? 3-dən 5-dir. Və 25-ci suallara gəlsə, 25-də nədir? Distract nə deməkdir? Mani olmaq, yayındırmaq deməkdir. Yəni, mani olmaq, yayındırmaq, yəni fikrini yayındırmaq kimi əsas işlənir. Burada B variantı olacaq ki, make someone stop giving their attention to something. Kiminsə nəyəsə fikir verməsini qarşısını almaq. Kiminsə nəyəsə fikir verməsini qarşısını nə eləmək? Almaq. Sonra discord nə deməkdir? Nifaq deməkdir, münaqişə deməkdir. Münaqişə ya da nifaq deməkdir. Bu olacaq variant olaraq Y variantı gəlir ki, bura. Estate
of not agreeing or sharing opinions, fikirləri paylaşmama və razılaşmama state, halı ya da durumu. Və o bir söz nə idi orada? Distinguish idi. O da ayırt etmək olacaq D variantı olduğu üçün. Not or understand the difference between two things. İki şey arasındakı fərqi başa düşmək və anlamaq digərlə də eyni şəkildə. Belə. Yaxşı, distinguish-də ayırt etmək. Difədən tuta bilərdiniz. Belə. Dayan. Söv, bu qədər. Dayandırın bunda.